Salam, hörmətli tamaşaçılar. Efirdə TV Xəbər, studiyada Aydın İsmayılovdur. Əvvəlcə anonslar. Bugün Azərbaycanda müstəqillik günü qeyd olunur. Laçına böyük köç başladı. Bu il 1800 ailənin doğma torpaqlarına qayıdışı nəzərdə tutulub. Təfərrüatlar reportajımızda. Türkiyə vətəndaşları ölkənin 13-cü prezidentini seçir. Qardaş ölkədə seçkilərin ikinci turu ilə bağlı ən son məlumatlar İTV Xəbərdə. Rusiya ordusu Ukrayna ərazisinə növbəti dəfə kamikadze pilotsuz uçuş aparatları ilə hücum etdi. İndi isə daha ətraflı. Prezident İlham Əliyev sosial media hesablarında 28 may müstəqillik günü münasibəti ilə paylaşım edib. Birinci vitse-prezident Mehriban Əliyeva rəsmi Instagram səhifəsində 28 may müstəqillik günü ilə bağlı paylaşım edib. Mehriban Əliyeva müstəqillik günü münasibəti ilə həmvətənlərimizi təbrik edib, hər kəsə can sağlığı və xoşbəxtlik, ölkəmizə sülh, əminəmanlıq və tərəqqi arzulayıb. Bildirib ki, qoy Azərbaycanın dövlət müstəqilliyi əbədi və sarsılmaz olsun, uca tanrı vətənimizi qorusun. Bugün Azərbaycanda müstəqillik günü qeyd olunur. 1918-ci il mayın 28-də Müsəlman Şərqində ilk dünyəvi demokratik dövlət, Azərbaycan Xalq Cümhuriyyəti yaranıb. Cümhuriyyətimiz cəmi 23 ay fəaliyyət göstərsə də, dövlət və xalq üçün mühüm qərarların verilməsi ilə yaddaşlarda qalıb. İstiqlalı dadıran Cümhuriyyət şüurlarda bərqərar etdiyi müstəqillik ideyası böhrəliyib. 71 il ərzində Azərbaycan xalqı milli dövlətçilik atributlarının bir çoxunu qoruyub saxlaya bilib. Xüsusilə Sovet irticasının gücləndiyi bir zamanda ümummilli lider Heydər Əliyevin Respublikada uğurla gerçəkləşdirdiyi siyasət, Azərbaycan dilinin dövlət dili elan edilməsi, hərbi məktəblərin yaradılması, xalqımızın Azərbaycançılıq məfkürəsi işığında müstəqillik arzularının güclənməsi zəmin yaradıb. Nəhayət, üç rəngli bayrağımızın ikinci dəfə Heydər Əliyevin rəhbərliyi ilə 1990-cı il noyabrın 17-sində Naxçıvan Muxtar Respublikası Ali Məclisinin qərarı ilə dövlət bayrağı kimi qəbul edilib. 1991-ci ildə müasir Azərbaycan Xalq Cümhuriyyətinin siyasi və mənəvi varisi olmaqla onun bayrağını qəbul edib. 1993-cü ildə dövlətçiliyimiz üçün ən çətin bir zamanda Ulu Öndər Heydər Əliyevin xilaskarlıq missiyası ölkəmizin inkişafında yeni bir mərhələ açıb. Prezident Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında müzəffər ordumuzun 44 günlük zəfər savaşı, torpaqlarımızın azad olunması Azərbaycanın mövqeyini, müstəqil siyasətini daha da gücləndirib. Qeyd edək ki, Prezident İlham Əliyevin 15 oktyabr 2021-ci il tarixində təsdiqlədiyi müstəqillik günü haqqında qanuna əsasən mayın 28-i müstəqillik günü elan edilib. Bugün iki qat bayramdır. Çünki bugün Laçın şəhərinin sakinləri uzun fasilədən sonra öz doğma şəhərinə qayıdıblar və bu münasibətlə həm sizi, həm də bütün Azərbaycan xalqını təbrik etmək istəyirəm. Bu fikri Prezident İlham Əliyev Laçında rayon sakinləri ilə görüşündə deyib. Bu görüşün 28 may tarixində təşkil edilməsinin böyük rəmzi məna olduğunu vurğulayan dövlət başçısı deyib ki, bugün müstəqil Azərbaycan dövləti dünya miqyasında öz mövqelərini kifayət qədər möhkəmləndirib. Prezident İlham Əliyev vurğulayıb ki, bugün müstəqil Azərbaycan dövləti istənilən nəticəni əldə etməyə qadirdir. 3 il öncə istənilən Azərbaycan vətəndaşından ən böyük arzun nədir deyə soruşsaydınız, cavabı bir mənalı olaraq "O gün olsun, bayrağımız Qarabağda dalğalansın, biz də orada yaşayaq" deyərdi. Artıq arzular reallığa dönüşür. Yüzə yaxın Laçın sakini evinə qayıtdı.
Qayıdış öncəsi arzularını dilə gətirir. Bugün xoşbaxt günümüzdür. Qayıdırıq yerimizə, yurdumuza. Allah prezidentimizin canı sağ eləsin. Şəhidlərimizə rəhmət eləsin. Qazilərimizin canı sağ eləsin. Allah ordumuzu qorusun, dünyamızı qorusun, prezidentimizi qorusun. Ən həyəcanlı vaxtımız bugündür. Gedirik yerimizə. Hər yer bizimdir. Azərbaycanın hər yeri bizimdir. Amma ora ana yeridir, ana yurdumuzdur. Onlar Laçın şəhərində işğaldan əvvəl yaşadıqları və işğala son qoyulduqdan sonra təmir bərpa işləri nəticəsində tamamilə yenilənən və zəruri yaşayış şəraitinin yaradıldığı evlərdə məskunlaşacaqlar. 2023-cü il ərzində ümumilikdə 1800 ailənin öz doğma torpaqlarına qayıdışı nəzərdə tutulub. Laçın şəhərinə 700 ailənin, Laçın rayonunun Zabux və Sus kəndlərinə 400-ə yaxın ailənin, Şuşa şəhərinə 450 ailənin, növbəti mərhələdə Tərtər rayonunun Talış kəndinə 113 ailənin və nəhayət Füzuli şəhərinə ilk köç olan 267 ailənin bu il ərzində qayıdışı və daimi məskunlaşdırılması nəzərdə tutulur. Kim deyib ki, kişilər ağlamır? Bu tarixin sevinci uşaqları belə ağlatdı. Nə hisslər keçirirsən? Bax, indi ağlayırsan, sevincindən də sözsüz ki. Biz də ən xoş arzularla çəkilişimizi yekunlaşdırıb, köçədən sakinlərə sağ salamat. Bugün Türk dünyasında daha bir tarix yazılır. Türkiyə tarixində ilk dəfə olaraq prezident seçkilərinin ikinci turu keçirilir. Artıq səhər saatlarından səs vermə hüququ olan vətəndaşlar seçki məntəqələrinə üz tutur. Seçkilərin ikinci turunda mübarizə hazır ki, prezident Cümhur İttifaqının namizədi Rəcəb Tayyib Ərdoğan və müxalifət lideri Millət İttifaqının namizədi Kemal Kılıçdaroğlu arasında gedəcək. Türkiyə vətəndaşları ölkənin 13-cü prezidentini müəyyən etmək üçün bugün növbəti dəfə seçki məntəqələrində üz tutur. Ölkə üzrə yaradılan bütün seçki məntəqələri yerli vaxtla səhər saat 8-də açılıb. Səs vermə hüququ olan vətəndaşlar yerli vaxtla saat 17-dək məntəqələrə gələrək öz namizədinə səsini verə biləcəklər. Çoğunluq bayağı var yani seçimdə. Biz də kullandık oyumuzu, gidiyoruz yani. Herhangi bir sıkıntı oldu mu? Yok, herhangi bir sıkıntı yok. Çok güzel. Çok tertipli, düzenli olmuş her şey. Çok iyiydi. Henüz içerisi kalabalık değildi. Hızlıca oyumuzu kullandık, çıktık. Ümumilikdə Türkiyə ərazisində 60.721.745 vətəndaşın səs vermə hüququ var. Seçki günü ölkə üzrə 191.000-dən çox məntəqə fəaliyyət göstərəcək. Ölkə xaricində səs vermə isə mayın 24-də başa çatıb. Olduqları ölkələrdə müəyyən edilmiş vaxtda səs verə bilməyənlər gömrük məntəqələrində axşam saat 5-ədək səs vermə hüququndan istifadə edə bilərlər. Seçkilərin ikinci turunda mübarizə hazır ki, prezident Cumhur İttifaqının namizədi Rəcəb Tayyib Ərdoğan və müxalifət lideri Millət İttifaqının namizədi Kemal Kılıçdaroğlu arasında gedəcək. Mübarizədə qalib səs çoxluğu ilə müəyyənləşəcək. Seçkinin ilk turunda olduğu kimi bu turda da bəzi qadağalar qüvvədə olacaq. Belə ki, seçki günü səhər saat 6-dan axşam saat 12-dək spirtli içki satılmayacaq. Toylar axşam saat 6-dan sonra keçirilə biləcək. Həmçinin bütün yayım orqanlarında yerli vaxtda saat 18-dək seçki və seçkinin nəticələri ilə bağlı təxmin və şərh vermək qadağan edilib. Saat 18-dən 21-ədək ancaq Türkiyə Ali Seçki Şurası tərəfindən veriləcək məlumatlar yayımlanacaq. Saat 21-dən sonra isə bütün yayımlar sərbəstdir. Türkiyədə prezident seçkilərinin ikinci turunu ITV Xəbər komandası da izləyir. Paytaxt Ankarada əməkdaşımız Nərmin Kərim və qardaş ölkənin ən böyük şəhəri olan İstanbuldan isə Ramin Hüseynov gün ərzində ən son məlumatları operativ şəkildə bizə çatdıracaqlar. Hazırda seçki prosesi necə gedir, diqqət çəkən hansı məqamlar var? Hər ikinizi salamlayıram Nərmin və Ramin. Əvvəlcə İstanbuldan son məlumatları alacaq. Bir daha salam Ramin. Səs vermə necə keçirilir, fəallıq necədir? Buyurun, söz sizdədir, eşidirik sizi.
Salam Aydın. Bəli, bugün Türkiyədə prezident seçkilərinin ikinci mərhələsi baş tutdu və qeyd edim ki, bu Türkiyə tarixində az öncə söylədiyiniz kimi bir ilkdir. Və ikinci mərhələdə adətən dünya təcrübəsindən görsənib ki, ikinci mərhələdə seçici fəallığı birinciyə nisbətən daha az olur, amma bunu Türkiyəyə şamil etmək olmaz. Çünki Türkiyədə bu gündə biz səhər saatlarından artıq 8-də seçki məntəqələri açıldı və o saatlardan seçicilərin fəallığını müşahidə etdik. Hazırda biz İstanbulun Üsküdar bölgəsindəyik. Səfət Çebi orta məktəbinin önündəyim. Bu məkanı seçməyimizin səbəbi odur ki, dünya mediasının, yerli medianın adətən seçkilərdə üst tutduğu əsas məkanlardan biri də budur ki, bu orta məktəbdə Türkiyə Respublikası Prezidenti Rəcəb Tayyip Erdoğan və ailə üzvləri, həmçinin Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentop və Səhiyyə Naziri Fikrət Qoca da bu məntəqədə qeydiyyatdadırlar, Üsküdar qeydiyyatlıdırlar və bu məktəbdə səs verəcəklər. Az sonra ölkə prezidentinin bu məntəqəyə gəlməsi gözlənilir. Qeyd edim ki, bu ikinci mərhələdə seçkilər birincidə olduğu kimi yenə də 8-dən başlayan səs vermə hissəsi 17:00-da bitəcək və bundan sonra isə artıq sandıqların sayılması, texniki prosesi açılması, sayılması və sistemə daxil edilməsi, informasiyanın sistemə daxil edilməsi texniki prosesi baş tutacaq və onu da qeyd etmək istərdim ki, məktəbin, məntəqələrin içərisində də güvənlik belə təşkil olunub ki, məntəqə sədri məntəqədə hər hansı bir qayda pozuntusunun önünü almaq və kiməsə irad tutmaq və məntəqədən uzaqlaşdırmaq səlahiyyətinə malikdir. Ondan başqa isə onun köməkçiləri hər iki ittifaqın nümayəndələri olan, həm Cumhur İttifaqının, həm Millət İttifaqının nümayəndələrindən olan müşahidəçilər və məntəqə sədrinin yardımçıları var. Və seçkilər 17:00-da bitəndə belə məntəqə içərisində olan vətəndaşlar səs verməsini tamamlaya biləcəklər. Bu da qaydalara daxildir. Və detalı da qeyd edim ki, xaricdə yaşayan vətəndaşlara gəldikdə isə Türkiyə vətəndaşlarının 3,5 milyon insan mayın 20-sindən 24-nə qədər səs vermə hüququna malik oldular. Bu səs vermə hüququndan istifadə etdilər və 55%-ə yaxın orada da fəallıq qeydə alındı. Onların bülletenləri artıq keçən günlərdə Türkiyəyə gətirilib və səs vermə bitdikdən sonra ölkə daxili qutular açılmaqla yanaşı o qutular da açılacaq və həm o səslər, həm bu səslər hesablanacaq və sonda xaricdən gələn vətəndaşların səsi ümumi səsin üzərinə hesablanacaq. Qeyd edim ki, məntəqədən kənarda da insanların təhlükəsini təmin etmək üçün Türkiyə Respublikası Daxili İşlər Nazirliyi lazımi tədbirlər həyata keçirilib və bugün səhər saat 8-dən 17:00-a qədər Türkiyə Respublikası vətəndaşı ölkənin növbəti 5 ildə idarə edəcək şəxsi müəyyənləşdiriləcək və az öncə də qeyd etdiyim kimi bu Cumhur İttifaqının namizədi, hazırki ölkənin hazırki prezidenti Rəcəb Tayyip Erdoğan və ana müxalifətin namizədi, Millət İttifaqının namizədi Kemal Kılıçdaroğlu'dur. Hazırda bizim digər əməkdaşımız Nəmin xanım da paytaxt Ankara'dadır və orada seçkilərin gedişatını izləyir, sözü ona ötürək. Eşidirik sizi. Təşəkkür edirəm Ramin. Hər vaxtınız xeyir olsun hər birinizə. Ankara'dan salamlayıram. Qeyd edeyim ki, sənin də vurguladığın kimi aydın. Bugün Türkiyə tarixi üçün böyük gündür. Çünki seçkilərin ikinci turudur. Digər şəhərlərdə olduğu kimi paytaxt Ankara'da da səhər saatlarından başlayaraq, səhər saat 8 etibarıyla sandıqlar açıldı və səs verməyə start verildi. Qeyd edeyim ki, vəziyyətindən asılı olmayaraq, səhhətindən asılı olmayaraq hər kəs məktəb və liseylərə yaxınlaşaraq, seçki məntəqələrinə yaxınlaşaraq səs vermə hüquqlarından istifadə edirlər, öz vətəndaşlıq borclarını yerinə yetirirlər. Təbii onların arasında fiziki imkanları məhdud olan şəxslər də var. Elə az öncə kadrlarda da görmüş olduz. Onların rahat bir şəkildə səs verməsi üçün hər cür şərait yaradılmış olub. Ümumi APAVA ilə bağlı yekun məlumatı verəcək olsam, qeyd edeyim ki, elə səhər saat 8 etibarıyla seçkilərə start verildiyi andan bütün məntəqələrdə seçici fəallığı, aktivlik müşahidə edilir. Səs vermə isə 17 etibarıyla Türkiyə saatı ilə yekunlaşdırılacaq və artıq bütün gözlər və nəzərlər məhz Ankara'ya, Ali Seçki Şurasına nəticələrin elan edilməsi üçün yönələcək. Ankara eyni zamanda rəsmilərin burada səs verməsi baxımından olduqca böyük əhəmiyyətə malik yerdir. Qeyd edim ki, elə olduğumuz liseydə bir qədər sonra Sinan Oğan öz səs vermə hüququndan istifadə edəcək və vurğulayım ki, o bir qədər öncə məhz bu seçkilərdə Cumhur İttifaqını dəstəkləyəcəyini dilə getirmişdi. Təbii ki, yekun nəticədə bu da olduqca böyük əhəmiyyətə malikdir. Eyni zamanda digər rəsmilər
Ermənilər Milliyyətçi Hərəkət Partiyasının sədri Dövlət Bağçalı, eyni zamanda Cumhuriyyət Xalq Partiyasının sədri prezidentliyə namizəd Kemal Kılıçdaroğlu, Türkiyənin vitse prezidenti Fuad Oktay və digər rəsmilər də məhz paytaxt Ankarada öz səs vermə hüquqlarından istifadə edəcəklər. Yekun olaraq onu bildirim ki, həm İstanbulda, eyni zamanda Ankarada məhz seçicilərin öz fikirlərini almışıq, elə vaxt itirmədən həmin sorğunu sizə təqdim edirik. Vatana millet hayırlı olsun diyorum. Görevimi yapmış olmanın rahatlığı içindeyim. Herkese de oy kullanmasını öneriyorum. Bir vatandaşlık görevidir, muhakkak yapılması gerekir. İnsan hakları, bizim Türkiye'mizin hakları, kadın hakları için en güzeli, en doğrusu olsun istiyorum. Hayırlı uğurlu olsun vatanımıza, milletimize. Kadınlar için çok güzel şeyler olsun istiyorum. Daha güzel bir gelecek olması için, evet, insanların korkuyla oy vermemesi, güvenerek oy vermesi, projelere oy vermesi, kimlik siyasetine, nefret siyasetine, duygular siyasetine değil de daha ayakları yere basan, geleceğine, planına, projesine göre biçimlenmiş sosyal politikalara, güvenlik politikalarına, her neyse, umutları neyse, tarım politikalarına, bunlara bakarak oy verilmesi gerekiyor. Bir daha xatırladaq ki, Ankara vaxtı ilə saat 8-də başlayan səs vermə 17:00-a dək davam edəcək. Gün ərzində ITV Xəbər seçki prosesi ilə bağlı ən son məlumatları çatdıracaq. Bizi izləməyi unutmayın. Ötən gün Rusiya ordusu Ukrayna ərazisinə növbəti dəfə kamikadze pilotsuz uçuş aparatları ilə hücum edib. Bu arədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Ölənlərin olduğu bildirilir. Məlumatda həmçinin Rusiya Silahlı Qüvvələrinin 400-ə yaxın hərbçisinin Ukrayna ordusu tərəfindən zərərsizləşdirildiyi qeyd olunub. Bundan əlavə Rusiya ordusunun onlarla texnikası da məhv edilib. Rusiyanın Wagner Silahlı Qrupunun rəhbəri Yevgeni Prigojin isə iyunun 1-dən Baxmut şəhərinin tamamilə Rusiya Müdafiə Nazirliyinin tabeliyinə keçəcəyini açıqlayıb. O, döyüşçülərinin yenidən təşkil olunma və əlavə təlim üçün mütəşəkkil və planlı şəkildə səhra düşərgələrinə çəkildiyini də əlavə edib. Daha yaxşı və təhlükəsiz həyat axtarışında olan miqrantlar Avropaya üz tutur. Almanya, Fransa və digər ölkələrə çatmağa çalışanlar fərqli marşrutlar seçir. Həmin marşrutların siyasında Belarus-Polşa istiqaməti də var. Təbiətin yaratdığı gözəlliyin fonunda hasar diqqəti cəlb edir. Afrikadan gələn qeyri-qanuni miqrantlar bu hasardan tullanmağa çalışır. Digər yolda var, daha təhlükəli olan. Çaylar və bataqlıqlar vasitəsilə sərhədi keçmək olduqca çətindir. Polşanın meşələri isə onların müvəqqəti evi funksiyasını yerinə yetirir. Almanya Polşa ilə sərhəddən gələn qeyri-qanuni miqrant axınından narahatdır. Sərhəd nəzarətinin bərpası məsələsi yenidən bu ölkənin gündəmindədir. Almanya tərəfi Rusiya və ya Belarus vasitəsilə gələn miqrantlardan danışır. Bizə həmçinin Latviya və Litva tərəfdən də məlumat var ki, orada Belarusdan sərhədi qanunsuz keçən xeyli adam olub. Bu il biz Polşa-Litva sərhədində bir il əvvəlki vaxtla müqayisədə 2 dəfə çox miqrant saxlamışıq. Polşanın sərhəddə qurduğu hasara baxmayaraq, miqrantların Rusiya və Belarusdan keçən marşrutu hələ də işləyə vəziyyətdədir və bu problemin qarşısının yaxın vaxtlarda alınacağı heç də real görünmür. Buraxılışımız burada sona çatır. Növbəti TV Xəbər saat 15-də olacaq. Sağ olun, salamat qalın.